Bak Umar radıyallahu anhu namaz kıldıranda süf namazında. Bilirsiniz Abu Lu'lu Mecusi o da ibadet edilen gelir cemaatin içinden çıkar, Umar radıyallahu anhu'nu hançerle vurur. Hançerle vurur Umar radıyallahu anhu'nun e, yani karın nahiyesi cırılır. Ve Umar radıyallahu anhu ki bir e, Ta'anan, piki ta'anan yek kelbun. İt məni vurdu. İt məni vurdu deyir. Həqiqətən itdilər onlar. Mecuslər itdilər. Və onlara təsəvvübü abuli oluya İranda ibadat eləyirlər. Allahu səlam. Allahu rəhmət eləsin, Umar vurub subhanəllah. Bu xalifəni, Xalife Umarı radiyallahu anhun. Təsəvvür elə ki, götürürlər, gətirirlər. Omar adlan onu evə süd verirlər ona. Südü içən kim görək qarnından çıxırsın. Allahu akbar. Bir süd, südü içən kim yor çıxır qarnından. Cirulur da qarın. Qarın Allah eləm. Allah razı olsun adam. Adlanın. Dir oğlu götürür başını, yəni əlində saxlayır ki ata, yəni atasına xidmət edir. Dir, burax başımı. Bir burax başımı. Deyir necə buraxım sənin başını, ay ata. Stolşan deyir başımı qoy yerə. Deyir vallahi qoya bilmirəm axı deyir sən başını necə qoym yerə. Sən vurulmusan deyir. Deyir qoy başımı yerə. Deyir ananı itirəsən deyir qoy başımı yerə. Ha belə bir söz deyir. Likilla De, ummelak. Ya ana nolmasın sən. Yəni ərəblərdə şey bir şey gəzəbləndikdə bu sözü deyiblər. Dey, qoy başımı yerə ki qorxuram ki istəyirəm ki Allah mənə bu halda rəhm eləsin. Allahdan qorxurdu. Qorxurdu ki başlanmaz. O qədər Allahdan qorxurdular. Məsəl bir elə. Am bizdə həmin qorxu, təkva. Məsəl edək ki, görün nə əməllər, nə elimlər. Və bu ilə dedik ki, qoy başını yerə və başını yerə qoyurlar. Buyur, o işlənəndən sonra Və o halda Umar rədiyəllahu anhu çağırır, deyir ki, gedin arxa anamızdan izin istəyin ki, məni peyğəmbər sallallahu əleyhi və səlləm yanında dəfn etməyə icazə verəcəkmi? Gedillər və icazə verir, deyir ki, elhamdülillah. Elhamdülillah ki məni peyğəmbər sallallahu əleyhi və səlləmin yanında dəfn olmağa icazə verdi. Və ondan sonra deyir ki, indən sonra rahat ölə bilərəm. Görün, Allah Azza ve Celle peyğəmbərin yanında 2 dənə onduqsunu yerləşdirib, bəzi insanlar da ona lənət oxuyurlar. Subhanallah. Bə rahat olub, bəzi insanlar Məhəmməd sallallahu əleyhi və səlləmə lənət oxuyurlar. O Allahın peyğəmbəridir. O Allahın nəbisidir.